için çağırdı, göydən ölüm yağırdı. Dilənən demək ağırdı, layra xocalı var. Gözləyib, gizləyib, zaman sincidi. Dəyişib dünyalı, işi yamalı. Deyilsə yetişir, qiyamət günü. Vədəsiz külək əsir, xocalı. Səh gəldi, fevralı, irmalısı. Alqalı qəlb oldu, qulaqlarda su. Qəfildən quruldu, bir yıl dünyası. Heç əsi satmadı, səsin xocalı. Od yağdı, ev düşdü, küyərdə şişə. Narilə, fəryaqlar, dirəndi əşə. Allah da baxmadı, qulaqsız işə. Güzəlik biz əsməsin, xocalı. Əzəldən əl atıb gözləmə şərə, səqqalı atıb ulaşıb gül gəlir işlə. Mahtıram ürün, bir dəndirə, ötüşdü bir gəlir əsib qocalı.